Sabahınız xeyir olsun, xanımlar və cənablar. Bugün həftənin ikinci günüdür. Hər biriniz iş həftəsində işə gedirsiniz. Məktəbə gedənlər var, universitetə gedənlər var. Yolunuz açıq, aydın olsun, əzizlərim. Gəlin sizlərlə bərabər bürclər rubrikasına bir nəzər edək, görək bizi gün ərzində nələr gözləyir. Qoç bürcü, bugün enerjili gündür. Bacardığın qədər bu gözəl enerjidən istifadə etkinən, özünü güclü hiss etkinən, günün ikinci yarısından sonra yaxşı olar ki, ailənizlə gəzint edin. Subay qoçlar, mütləq sevgi baxımından bugün uğur qazanacaqsınız. Günün ikinci yarısından sonra çalışdığın qədər ətrafdakı insanlara qiymət verginən. Ola bilər sizi kimləsə tanış etsinlər. Çalışın bu tanışlığa ürəklə yanaşın. Buğa bürcüm, bugün narahat bir gündür. Əziz buğalar, siz mütləq bugün ehtiyatlı olun. Söz danışarkən dərin düşünün. Xoşa gəlməz insanlar qəlbinizi qıra bilər. Heç bir insanın işinə qəti müdaxilə etməyin. Günün ikinci yarısından sonra alış-veriş edə bilərsiniz. Əkizlər bürcü, həssas və mehriban əkizlər. Jupiter planeti və ulduzlar sizə bugün maraqlı gün söyləyir. Bacardığınız qədər bugün musiqiyə qulaq asın. Mütailə edin, kitab oxuyun. Bugün ancaq sizi kitab oxumaq, musiqi dinləmək gününüzdür. Günün ikinci yarısından sonra yaxşı olar ki, dostlarınızla gəzint edin. Amma çox uzağa getməyin. Yaxın ərazidə olun, evinizə yaxın olun. Ola bilər ki, hansısa bir dostunuz xırda söz deyərək sizin qəlbinizi incidə bilər. Siz də o qədər həssassınız ki, hər bir xırda məsələdən inciyirsiniz. Çalışın gün ərzində qəti kövrəlməyə önəm verməyin. Xərçəng bürcü, bugün maraqlı gündür, həm də romantik gündür. Ətrafdakı insanlara dəyər verin. Gözlənilməz halda bugün qonaqlığa təklif ala bilərsiniz. Gedərkən mütləq ağ libas geyinin və gözəl ətir alın, aparın. Bu sizə həm hörmət baxımından, həm də xoş qarşılanacaqsınız. Mehriban, əziz şirlər, sizlərin bugün maraqlı gün gözləyir. Maddi durumunuz çox yaxşı olacaq. Ulduzlar söylür ki, işlərinizdə heç bir problem gözlənilmir. İstədiyiniz işə günün ikinci yarısından sonra addım ata bilərsiniz. Amma mütləq ailə üzvlərinizlə məsləhətləşin. Qəfil bir işin dalıcın gün ərzində getsəz, uğursuzluq sizin başınızın üzərin ala bilər. Yaxşı olar ki, axşam saat 6-ya qədər yarımçılıq işlərinizi həll edin. 6-dan sonra ulduzlar söylür, mütləq ailə üzvlərinizlə bərabər olun. Qız bürcü, söz söhbətli gündür. Çalışdığın qədər bugün ev işləri ilə məşğul ol. Yaxşı olar ki, sakitliyə önəm verginən. Heç bir insanın işinə qəti qarışmam. Ulduzlar söylür ki, qonum qonşuda dava dalaş olsa çıxıb müdaxilə etmə, yoxsa ortada qalacaqsan və günahkar sən olacaqsan. Ulduzların sözündən qulaq as, öz ailənizlə, öz evinizlə məşğul olasınız. Tərəzi bürcü, bugün ola bilər alış-verişdə sizi tərəzidə aldatsınlar. Yaxşı olar ki, diqqətli olasınız. Maddi durumunuz bugün çox yaxşı olacaq. Günün ikinci yarısından sonra mütləq ətrafdakı insanlarla gözəl ünsiyyət dolginan, qəti xırda məsələləri ürəyinizə salmayın. Əqrəb bürcü, sizi bugün səfər gözləyir. Gedəcəyiniz səfərdən uğur qazanacaqsınız. Yaxşı olar ki, səfərə getməmişdən öncə mütləq dərin düşünün. Tək getməyin. Yaxın bildiyiniz insanla səfərə gedin ki, yol boyunca qəti darıxmayasınız. Biraz səbirsizlik var sizdə. Çalışın, səbirli olun. Səbir edən insan öz mətləbinə, muradına çatar. Ox atan bürcü, bugün ağ libas geyin. Sizə Jupiter planeti
xoş və uğur enerji göstərir və göndərir. Həm göstərdiyi budur ki, işləriniz gözəl olacaq, həm də enerjiniz sizə göndərəcək, sizin sağlamlığınızda gün ərzində heç bir problem olmayacaq. Yaxşı olar ki, ara bir idmanla məşğul olasınız. İdmanla məşğul olmaq, əziz oxatanlar, sizə xeyirdir. Yaxşı olar ki, təziklə bağlı narahatçılıq gün ərzində hiss etsəz, mütləq həkimə müraciət edin. Oğlaq bürcü, bacardığın qədər bugün evdə ol. Çölə çıxmaq sizin səhhətinizə problem yaradacaq. Yaxşı olar ki, ailə üzvlərinizlə axşama qədər gün keçirdəsiniz. Maraqlı yeməklər bişirəsiniz. Sevdiyiniz dostlarınız varsa, zəng edərək evinizə qonaq çağırın. Bugün bunu etsəz, günün ikinci yarısından da sonra heç bir səhhətinizdə problem olmayacaq. Dolça bürcü, gün ərzində çoxlu su üçün. Sağlamlığınıza fikir verin. Pəhrizdən qidalanın. Əgər bunu etməsəz, günün ikinci yarısından sonra ulduzlar söylür ki, mədənizlə bağlı narahatçılıq yaşaya bilərsiniz. Bilirsiniz ki, pəhrizdən qidalanmaq həm sağlamlığınıza, həm də ki, canınıza xeyirdir. Balıqlar bürcü, bugün sizi sevgi dolu həyat gözləyir. Çalışdığınız qədər sizə dəyər verən insanlara mütləq dəyər verəsiniz, əziz balıqlar. Ara bir tez-tez fikrinizi bugün dəyişəcəksiniz. Yaxşı olar ki, fikrinizi dəyişməyin. Bir balaca ayaqlarınızda ağrılar ola bilər. Günün ikinci yarısından sonra gəzinti edin. Bilirsiniz ki, yerimək insana xeyir gətirir. Çox avtomobildən istifadə etməyin, əziz balıqlar. Əziz tamaşaçılarımız, artıq mən Mir Xalid Bürclər rubrikasını sizə təqdim etdim. Qismət olar, sabah görüşərik.